Əli bəy, partiyanız seçki ilə bağlı artıq öz qərarını açıqladı və seçkilərdə iştirak etməyəcəksiniz. Partiyanın 13 fevralda keçirilən siyasi şurasında partiyanın seçkilərdə iştirakla bağlı məsələ geniş və hər tərəfli müzakirə olundu və yekun qərar bundan ibarət oldu ki, ölkədə qeyri-bərabər seçki mühiti olduğunu, qeyri-bərabər şərait olduğunu və maliyyə resursları olmadığına görə bu seçkilərdə iştirak etmək məqsədə müvafiq deyil. Amma bununla belə partiyanın siyasi şurası ölkədə demokratik inkişafa təkan verilməsi, eyni zamanda vəziyyətin yaxşı istiqamətdə dəyişdirilməsi üçün, seçki mühitinin normallaşdırılması üçün digər partiyalarla əməkdaşlıq ilə bağlı da hazır olduğunu bəyan elədi. Hər halda biz çox istərdik ki, seçkilərdə iştirak edək, amma çox təəssüflər olsun ki, bunun üçün şərait olmadı. Artıq mitinglərlə bağlı ilkin qərarlar verilib. Milli Şura demək olar ki, bu funksiyonu üzərində götürüb. Eyni zamanda gələcək Azərbaycan Partiyası da yalnız mitinglərə start verməyə hazırlaşır. Sizcə bu mitinglərin hansı effekt yaradacaq ölkədə? Hər bir partiyanın qərar vermək səlahiyyəti var və özünün taktik və strateji hədəflərini müəyyən etmək səlahiyyətləri var və bu qərarlarda sərbəstdirlər. Amma çox təəssüflər olsun ki, bugün ölkədə belə deyək ki, mitinglərin kütləvi şəkildə keçirilməsi üçün həm hökumətin buna baskıları var, həm də əhalinin özü hazır deyil və bu baxımdan da kütləvilik alınmır. Və insanlar, cəmiyyət ümumiyyətlə çalışır ki, mitinglərdən, kütləvi aksiyalardan özlərini kənar saxlasınlar. Bunun səbəbləri də həm ondan ibarətdir ki, onlar mitinglərlə hər hansı bir nəticəyə nail olunacağını gözləmirlər, inanmırlar. İkincisi də onlar ehtimal olunan təzyiqlərdən çəkinirlər və bilirsiniz ki, bundan əvvəlki aksiyalarda da iştirak edən büdcə təşkilatlarında çalışan insanlara qarşı hökumət tədbirlər görüb, onların bir neçəsi işdən azad olunub, bir neçəsinə töhmət verilib, belə deyək, baskılara məruz qalıblar və hakimiyyətin özü də çalışır ki, müxtəlif vasitələrlə, xüsusən də fəal olan tələbələrin təhsil məsələlərində onlara təzyiqlər göstərilir, büdcə təşkilatlarında işləyənlərə təsirlər göstərilir ki, bu aksiyalara qatılmasın. Amma ümumilikdə bugün ölkədə mitinglərin keçirilməsi üçün sosial sifariş yoxdur. Əhali də bu aksiyalara belə deyək ki, o qədər də maraq göstərmirlər. Bax, siz görürsünüz, bundan qabaq keçirilən aksiyalarda o qədər effektli alınmadı. Bu cansız, o qədər də insanların cəlb olunmadığı mitinglər əksinə hakimiyyətin özünün xeyrinə işləyir. Çünki onlar əllərində bir vasitə qazanırlar ki, təbliğat aparsınlar sosial, belə deyək ki, əhalinin müxalifətə olan inamı zəifdir, əhalinin hakimiyyətə inamı güclüdür və yaxud da müxalifətin sosial bazası yoxdur, ölkədə demokratik bir apa var və ilaxır və s. Ona görə də təbii ki, belə aksiyalar bir mübarizə vasitəsi kimi Azərbaycanda o qədər də hələlik bu ya, son dönəmlərdə ifsanən effekti vermir. Son günlər Avropada yaşayan fəallarımız Prezident İlham Əliyevə qarşı aksiyaya başlayıb. Sizcə bunlar mübarizə vasitəsidirmi? Təbii ki, bu cür mübarizə vasitəsi qəbul etmək olmaz. Söyüş, təhqir, alçaldıcı hərəkətlər heç vaxt mübarizə vasitəsi ola bilməz. Son dövrlər çox təəssüflər olsun ki, siyasi mübarizə aləti kimi söyüşlərdən istifadə olunur, təhqirlərdən istifadə olunur, digər xoşa gəlməz belə də ki, vasitələr əl atılır. Bu təəssüf doğru. Mən belə halları təbii ki, qınayıram və təqdir etmirəm. Və bunu da çox təhlükəli bir tendensiya hesab edirəm. Şəxsiyyət toxunulmazdır və kimliyindən asılı olmayaraq heç kəsin şəxsiyyəti təhqirlərə məruz qala bilməz. Bir halda ki, söhbət Azərbaycan dövlətinin başçısından gedirsə, ona qarşı kiminsə münasibəti pis ola bilər, kiminsə ona qarşı fikirləri mənfi ola bilər. Amma bu fikirlər, bu münasibət təhqir səviyyəsinə getməməlidir. Sivil mübarizənin müxtəlif yolları var. Alternativ layihələr var, alternativ fikirlər var, alternativ ideyalar var. Bunlar ortaya qoyulmalıdır və
Bunlar təbliğ olunmalıdır. Əks halda xoşa gəlir Azərbaycan xalqının mentalitetinə uyğun olmayan, qanundan kənar hərəkətlərə yol verilməzdir və bu təbii ki, əhali arasında da pis münasibətə gətirib səbəb olur. Bu düşmənçilik yaradır. Belə şeylərə son vermək lazımdır. Təşəkkür edirəm.